Azərbaycanın milli qəhrəmanı İbad Hüseynovla dövlət başçısının qısa dialoqu olub. Prezident İlham Əliyev milli qəhrəman İbad Hüseynova "Salam qəhrəman, necəsən?" sualını verib. O isə cavabında "Siz mənə milli qəhrəman adı verdiniz. Allah sizi var eləsin, Allah canınızı sağ eləsin." Prezident isə bildirib ki, "Bəli, vermişəm. Sən buna layiqsən." Qeyd edək ki, İbad Hüseynov 2020-ci il dekabr ayının 9-da Prezident İlham Əliyev tərəfindən Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Jüri, jüri mərd gidim, düşməninə dərd gidim. Ana vətən səni səslər, imdadına ər igidim. Vətəninə can ibadım, vətəninə şan ibadım. Dillərə min dastan yazan hür qəhrəmansan ibadım. Səndən alır bugün gənclik azadlığın dərslərini, istiqlala getmək üçün örnək olan izlərini. Yaşa, yaşa öndə gedən, sənə hər bir ad yaraşır. Sən tək əskər olmaq üçün İgidlərimiz yarışır. Türk dünyası sorağında alqışlayır növrağını. Qucaqlayır iki dövlət, bir millət, tək ər oğlunu.